Affan inzibati binasında icraiyyə komitəsinin növbəti iclası keçirilib. Aparılmış müzakirələrdən sonra yekdilliklə bu qərarlar qəbul edilib. Azərbaycan milli komandasının baş məşqçisi Bertie Fox'un müqaviləsi 2015-ci il dekabrın 31-nə dək uzadılsın. UEFA yarışlarında və Topaz Premier Ligasında iştirak üçün lisensiya almaq istəyən klublarda fiziki hazırlıq üzrə məşqçinin olması lisensiyalaşdırma prosesində A dərəcəli, yəni mütləq meyar kimi qəbul olunsun. Premier Ligada çıxış edən klublarda uşaq və yeniyetmə futbolu ilə bağlı fəaliyyət göstərmək üçün AFFA tərəfindən idman direktoru təyin olunsun və onun məvacibi AFFA-nın hesabına ödənilsin. Klublarda bu istiqamətdə görülən işlərin AFFA tərəfindən monitorinq aparılacaq və bunun nəticəsində əsasən klublara vəsait ayrılacaq. İcraiyyə Komitəsinin 14 avqust 2013-cü il tarixli iclasında klublarda müşahidə şurasının yaradılması ilə bağlı qəbul edilmiş qərarın icrasının müddəti 2 ay uzadılsın. Göstərilən müddətə qədər qərarı müvafiq qaydada icra etməyən klublara İntizam Komitəsi tərəfindən ciddi sanksiyalar tətbiq olunacaq. Qərarlar vacib qərarları idi. Birinci növbədə millimizin məşqçinin seçilməsi barəsində idi. Yekinliklə Bertie Fox'un qalmasını İspalkom üzvləri istədilər və biz ona təklif etdik. Artıq Bertie Fox'u biz gələcək bir siklada baş məşqçi qalmasını xahiş etdik, o qəbul etdi və ona tövsiyələrimiz verildi. Yanında Azərbaycanlı gənc məşqçilər toplasın, onların gələcək karyerasını, məşqçiliyini öyrətməyə, həm millini məşqilət, həm də gələcəkdə bir neçə yaxşı məşqçiləri hazırlamaq üçün imkanlara baxsın və Azərbaycanda klubların oyunda maksimum iştirak eləmək idi ki, İndi kontraktda biz onun Azərbaycanda qalmaq sürəsini razılıq verdi ki, biz çoxaldırıq. Bizdə ən böyük, bilirsiniz, federasiyanın qoyduğu məqsəd uşaq futbolunun inkişafıdır. Yeni futbolçuların, yeni nəsli futbolçuların yetişməsidir. Ona görə burada da çox qəti qərar qəbul olundu və federasiya uşaq futbolunun inkişafını hətta klublarda da nəzarətini üzərinə götürür. Bunun üçün biz 10 dənə ən böyük məşqçilər, dünya səviyyəli məşqçilər seçiləcək və klublara ezam olunacaq AFFA-nın maliyyə vəsaiti hesabına klublara və o klublarda uşaq futbolunun inkişafına cavabdeh qəbul olunmalıdır və orada ikili nəzarət alınır. Həm uşaq klubda olan vəziyyətin biz artıq analizini etmək imkanımız olacaq və ikinci növbədə də biz o kömək məqsədə bütün xərcini, həmin məşqinin də xərcini biz ödəyirik və hər ilin axırında analizlər keçirdib klublara uşaq futbolunun inkişafı üçün müəyyən maliyyə vəsait ayıracaq və o vəsaitin xərclənməsi uşaq futboluna getməsində nəzarət edəcəyik və ondan sonra mən düşünürəm ki, bir neçə mən düzün deyim, bir neçə klubda uşaq futbolu, uşaqların demək ki, futbola cəlb olunması təşkil olunub, o bir klublarda çox zəifdir. Çoxsunda bu nətər deyim, hesabat xarakterli yazılardır. Yerinə gedəndə o boyda uşağı görmək olmur. Onun üçün biz burada belə bir qərar qəbul etdik ki, biz həm klublara kömək edirik bundan. Həm də ki, bizə Azərbaycana lazım olan futbolçunu yetişdirmək üçün biz zəmin yaradırıq. Bilirsiniz ki, biz ki, avqust ayında qərar qəbul etmişdik ki, klublar ictimailəşsin və ictimailəşməsi üçün də klublarda idarə heyətləri yaransın. İdarə heyətlərində də tanınmış adamlar, tanınmış futbolçular, ictimai insanlar seçilsin və qərar qəbul etməni, klubda olan bütün qərarları siyasət aparmağı bu idarə heyətləri həyətə keçsin. Burada da indi bütün klublarda başlayıb, amma gecişirdi. Ona görə biz belə qərar qəbul olundu ki, əgər klublarda bu məsələ həll olunmasa, o kluba qarşı çox ciddi intizam tədbiri görüləcək. Bu vacib şeydir. Futbol ictimai bir oyundur və böyük Azərbaycan ictimaiyyətinin əksər hissəsi buna maraqlanır və bunun idarə etməsi də şəffaf ictimailəşməlidir.